bax gördüyünüz bu evde yaşayıram. Kimsəsiz, bir adamın köməyi yoxdur. İcra hakimiyyəti gəldi, ölçdü, piçdi, dedi evinizin birini gəl düzəldəcəm, gəl düzəltdimədi. Kanalımıza müraciət edən Bərdər rayon sakini Raya Quliyeva deyir ki, ailəsi ilə birlikdə pis vəziyyətdə yaşayır. Xanım bildirir ki, onun yaşadığı ev yararsız vəziyyətdədir. İcraya bununla bağlı müraciət etsə də heç kim problemi ilə maraqlanmayıb. O, maddi cəhətdən vəziyyətinin pis olduğunu, ayda sadəcə 135 manat aldığını deyir. 130 manat, 135 manat pul alıram. Onunla dolanıram, bir nəfəri də çörək pul alıram. Vəssalam. Evdə nə oğlum yox, nə kişi yox. Bir də durdu dihabı. Yoldaşı rəhmətə gedib o zaman. Yetimlərdə də özüm baxıram. Bax burada, çətindir. Valla dolanışım çətindir. Xarş eləm, bizə köməkli eləsinlər. Bizim vəziyyətimiz çox pisdir. İnanın, yemək tapırıq yeməyə. Bizim 3 gündür unumuz yox idi. Axırda axşam qonşudan müraciət edib 35 manat pul almışam, gedib bir tayun almışam. Qət çay almışam. Bax, bu indi karantinə görə vəziyyətimiz çox pisdir. Qeyd edək ki, şikayətçi 190 manat almaq üçün müraciət etmək istərkən ona müvafiq dövlət orqanından deyilib ki, sizə yardım edilməyəcək. Dedilər düşmür, sən varırsan. Qaşqına, kası var, əri ölmüşə deyilər varırsan. Amma ərilərə, pullulara deyilər ki, sağ düşür. Elə valla bu dəfə getdim ora, oradan dedilər ki, sizə düşmür. Niyə düşmür? Sizləri xəstəyərlə peyirlə alırsınız, qaşqınızı çöp bularsınız. Düşmür.